Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala Muhammedin ve alihi't-tahirin. Namaz, İslam dininin esaslarından sayılır ve her bir Müslümana vacip olan emellerden biridir. Sual yaranır ki, niye bütün Müslümanlar namaz kılmır ve niye namaz lazım olduğu kadar Müslümanlar arasında öz hakiki değerini tapmır? Bunun çox səbəbləri ola bilər. Alimlər əsasən bu səbəbi önə gətirirlər ki, ola bilər ki, namazın şirinliyi, namazın mahiyyəti, namazın fəlsəfəsi və nə üçün insana vacib edilməsi müsəlmanlara tam aydın olmasın və insan da bilmədiyinə düşmən olduğu üçün, insan da tanımadığına məhəbbət bəsləmədiyi üçün ola bilər ki, namazı da bir növ ehtinasız yanaşar. Amma namaz barəsində qeyd eləmək istədiyimiz budur ki, Allah Taala bütün məxluqatı yaratdı və bunlar hamısı bir hədəf üzrədir, bir məhəbbət və bir qəsd üzündən yaratmışdır. Allah Taala hər bir bəndəyə namazı vacib etmişdir. Və bu vacibat təkcə onun üçün deyil ki, bəndə mütləq bunu qılsın və boynundan götürsün. Xeyr, bu bəndənin inkişafı, kamala çatması üçün zəruri olan bir vacibat mənasındadır. Yəni, əgər bəndə istəyirsə kamala çatsın, istəyirsə xoşbəxt olsun, Allah ona buyurur ki, xoşbəxtliyin üçün zəruridir namaz qılasan. Kamilliyin üçün zəruridir namaz qılasan. Namaz insana nə verir? Ümumiyyətlə, namazın gözəlliyi nədədir? Namaz insanın Rəbbi ilə ünsiyyətidir. Allah Taala öz müqəddəs kitabında, Quran-ı Kərimdə çox yerlərdə, yüzdən çox ayədə namaza işarə etmişdir. O ayələrdə var ki, məni yad eləmək üçün namaz qılın. Yəni, bir bəndə ona varlığını verən və istifadə elədiyi hər bir qüdrəti verən Rəbbi ilə yəqin ki, danışmaq istəyəcək, bir təşəkkür eləmək istəyəcək. Onun üçün Allah Taala bəndəyə namazı vacib etmiş və hər bir bəndəsini özünlə danışığa səsləmiş. Namaz bunun üçün Allah Quran-ı Kərimdə buyurur ki, məni xatırlatmaq üçün bunu qıl. İkincisi, bəndənin kamilliyi üçün bəndənin günahdan çəkinməyi zəruridir. Necə bir validin övladının günahdan, övladının çirkin işlərdən, övladının bəyənilməz işlərdən çəkinməyini istəyər, Allah Taala da yaratdığı bəndənin kamilləşməsi üçün onun günahdan çəkinməyini istəyir. Və bu istəyi təmin etmək üçün Allah Taala zəruri bilir ki, o namaz qılsın. Ona görə Quran-ı Kərimdə yenə də Ənkəbut surəsində Allah buyurur ki, mən namazı, həqiqətən namaz insanı pislikdən və çirkinliklərdən uzaqlaşdırar. Deməli, namazın bir işi də insanı günah işlərdən, çirkin işlərdən uzaq salmasıdır. Əgər insanlar bilə ki, mən çirkin əməllərə namaz qılmaqla bulaşmayacağam, onlar məndən uzaq olacaq, mütləqdir ki, insanların hamısı çirkin işlərdən uzaq qaçmaq istəyindədir. Mütləq insan o namazın icrasına, özünə zəruri bilər. Əgər insan bilə ki, namazın icrasında nə qədər şirinliyi var, Rəbbinlə münacatda nə qədər rahatlıq var, mütləq insan o rahatlığı ələ gətirmək üçün o namaza baş vurar. Və insanın bir şəxsiyyət kimi formalaşması üçün cəmiyyətdə təkəbbürlü, başını dik tutan, böyüksüyə hörmət etməyən insanlar heç vaxt hörmət sahibi ola bilmirlər. Bu cür insanlar həqiqətdən qəlbləri fəth eləyə bilmirlər, nə qədər imkanları, dövlətləri olsa da belə. Amma onlar təvazükar olsalar, onlar cəmiyyətdə də sevilirlər, Allah tərəfindən də onlar sevilirlər. Allah ona görə bəndənin təkəbbürdən uzaq qalması üçün yenə də namazda, bu ibadətdə əməlləri o cür qoymuşdur ki,
İnsan o namazın icrasında həqiqətən əgər müvəffəq olsa, ona çalışsa, təkəbbürdən uzaqlaşacaq. Həm cəmiyyətdə seviləcək, həm Allah tərəfindən. Allah Teala buyurur ki, əgər istəyirsinizsə ki, cəmiyyət sizdən razı qalsın, məni razı salın. Allah'a da razılığı onun buyurduqlarına əməl etməkdədir. Və Allah'ın razılığı bizim xoşbəxtliyimiz üçündür. Və o buyurduqlarını bizə tələb edir ki, biz xoşbəxt olaq. Onun üçün də namaz bu xüsusda xüsusən seçilən bir əməldir. Və namaz qəlblərin rahatlaşdıran bir əməldir. Zikir namazın əsas hissəsindən biridir. Və zikirdə namaz vasitəsi ilə insan xatırladır özünə Rəbbini, öz varlığını, yaradılış hədəfini, nə üçün yarandığını, harada olduğunu, nə iş görməli olduğunu insan ancaq xatırlatmaqla özünə eləyə bilər ki, tez-tez tərqinləsin. Bunu da namaz təmin eləyir. Bir var ki, insana kimsə haçansa nəsiyyət eləyə, o yadında qala. Bir var ki, gündə insan bunu 5 dəfə namazda öz Rəbbinin öyrətdiyi kəlmələrin özünə xatırlada və o xoşbəxtlik yolunda unutqanlıq olmadan adımlaya. Bunu da namaz təmin eləyir. Və namaz nəinki dünya xoşbəxtliyini, həm də ahirət xoşbəxtliyini təmin eləyir və namazdan uzaq qalmaqla dediyimiz sifətlər günaha mübtəla olmaq, təkəbbürlüyə mübtəla olmaq, insanın qəflətə düşməsi dediyimiz və Ələ biz zikrillə tətməinnül qulub ayəsi var. Mənim zikrimlə, Allah-u Teala'nın zikri ilə qəlblər rahatlıq tapar. O zikirdə namazdadır. İnsanlar bir-bir sual eləsək, hamı rahatlıq istəyər. O rahatlığı da Allah buyurur ki, mənim zikrimdə qoymuşam. Onu da gündə bizə vacib elədiyi namazda axtarmaqla insan tapa bilər. Əgər insan bilsə ki, rahatlıq da namazdadır, yenə də o namaza can atar. Kim istəməz ki, təvazükar olmasın? Kim istəməz ki, günahdan çəkinməsin, çirkinliklərdən uzaq olmasın? Kim istəməz ki, narahatçılıqdan çıxıb rahatlığa çatsın? Hamı istəyər. Bu istəklərin hamısını cəm eləsə, görərik ki, namazda Allah-u Teala bunların hamısını bizə vəd edir, öz müqəddəs kitabında da buna ayələrində işarə etmişdir. Bununla nəticə alırıq ki, namaz insanın həm dünyada xoşbəxtliyinin təminatı olan bir əməldir, həm də ahirətdə ki, Quran-ı Kərimdə çəkindirilən, qorxudulan ayələrdən birində də cəhənnəm əhlin nə üçün cəhənnəmə düşdüz, nə üçün bu odda yanmalı olduz, buyurur ki, biz namaz qılanlardan deyildik. Yəni, namaz qılmamaq insanı dediyimiz kimi günaha yaxınlaşdırar, təkəbbürlü eləyər, qəflətə salar və digər xoşa gəlməz, günah da hamısı içindədir, çirkinlikləri cəmi olunan bir ünvandır. Ora dəvət eləyər və nəticədə insan həm dünyada, həm də ahirətdə gözəl sonluqla sonlanmayacaq bir həyat yaşamalı olacaq. Ona görə namaz bu qədər zəruridir hər bir insan. O namazın şirinliyini dadmaq üçün onun daxilinə daxil olmalıdır, onun haqqında məlumatını artırmalıdır. Qeyd elədiyimiz mətləblər sadəcə bir təşviq edici mətləblər oldu ki, namazın şirinliyini dadmaq üçün o əməlin mütləq icrası və Allah deyən şəkildə icrası lazımdır. Və sonda bunu qeyd eləyək ki, namaz dinin sütunudur. Hər bir müsəlman İslam dinini qəbul eləməyi öz öhdəsinə götürürsə, o sütunu birinci bərpa eləməlidir. O sütun da namazdan ibarətdir. O sütun ətrafında digər dinin şərtləri cəm olur və şəxslər var ki, namazın özündə rahatlıq tapmaq axtarırlar. Heç bir psixoloqa ehtiyacı olmadan gün ərzində Rəbbi ilə 5 dəqiqə münacat etməklə o rahatlığı tapırlar və həyatlarında çətinlikləri Allahı ilə münacatla dəf edirlər. Bütün bunları qeyd elədik ki, bütün bunları biz namaz kimi ibadətin həqiqətini barəsində həm araşdırma aparmaqla, həm də onlar o ibadəti icra etməklə biz yalnız
ələ gətirə bilərik. Bunun üçün də mütləqdir ki, biz namazı qılaq, Rəbbimizə itaət və bəndəliyi əlaməti olaraq bu bizə zəruridir. Allahdan istəyirik ki, Allah hər bir müsəlmana gözəl, şirin ibadətini və xüsusən sonda vurğulayım, Rəbbinin çağırışına dəvət qəbul etmək nəsib eləsin və hər bir qüdrəti öhdəsində qoyduq Rəbbinə naşükürlük etməyib, onun qarşısında itaətkarlıq borcunu icra eləyib, öz xoşbəxtliyini addımlasın inşallah. Allah bizə də bu tofiqi inayət eləsin, qüdrəti xatirinə bizləri həqiqi namaz qılanlardan qərar versin inşallah.